Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Toğanalı-Kəlbəcər avtomobil yolu üzərində Murov dağında inşa olunacaq tunelin təməlini qoydu. Sonra Kəlbəcər kiçik su elektrik yarımstansiyasında görülən işlərlə tanış oldular. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva 110-35-10 kilovatlıq Kəlbəcər yarımstansiyasının açılışını etdilər. Səfər çərçivəsində Prezident İlham Əliyev Kəlbəcər-Laçın avtomobil yolu üzərində inşa olunacaq tunelin və Laçın beynəlxalq havalimanının təməlini qoydu. Daha sonra dövlət başçısı Kəlbəcər şəhərində dövlət bayrağını ucaltdı. Prezident İlham Əliyev burada çıxış etdi. Sonra Prezident İlham Əliyev Kəlbəcər şəhərindəki Ensali hərbi hissədə yaradılan şəraitlə tanış oldu. Kəlbəcərə səfəri zamanı dövlət başçısı və xanımı istisu sanatoriyasında da oldular. Dövlət başçısı və xanımı Kəlbəcər Laçın rayonunun Minkənd yolunun çəkilməsi işlərinə də baxdılar.